kəpəzin başına dolanım ellər, kəpəzdən kəlbəcər qoxusu gəlir. Yaşı. Bir çadır dəyədə, bir gür yağışda, ay Pərviz, adamın nə gözəl yuxusu gəlir. Yaşı. Zümzümə var, o çağlayan bulaqdır. Belə nəğmə eşitmirəm nə vaxtı. Ürəyimdən bir yanıqlı səs axdı. Elsiz sarı yerin ağrısı gəlir. Yaşa. Yaşa, zəmin, yaşa. Zahid Muxtar. Zahid Muxtar, misal sayma bu ömrü. Tamarzıya gözəl paydı bu ömrü. Ay gündüz, Allah məndən almayaydı bu ömrü. Canıma ayrılıq qoxusu gəlir. Bir çadır dəyədə, bir gür yağışda. Qardaş, adamın nə qəşəng yuxusu gəlir. Sağ ol, sağ ol. Ey, kəpəzim yaşına dolayan eller. Yaşa. Ay, kəpəzim yaşına dolayan kəpəzdən kəyəl var olayana qoyusu gəlir. Oy kəpəzdən kəyəl bəcəri qoyusu gəlir. Yaşa! Demir, bunu oradan böyle halını mutlar. Abi. Oradan. Hər papaq qoyanda kişilik olmaz. Kişilik insanın qanında gələr.